Hörmətli izləyicilərimiz, Rahat Nəfəs Yaşayış Kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilin daxili ilə sizi tanış edirəm. Mənzilimiz mətbəx studiyadır. Yatağı otağıyla tanış edelim. Mənzilimiz 3 otağa düzəlib. Ümumi sayısı 70 kvadratmetrdir. Mərtəbə 8 mərtəbəli binanın 8-ci mərtəbəsidir. Lift 8-ci mərtəbəyə kimi qalxır. Binada qaz var. Su işıq daimi. Bu növbəti otaqdır. Mənzilimiz mansard tiplidir. Sanitar qovşağına tanış edeyim. Sanitar qovşaq bir yerdədir. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Bir də xatırladıram, mənzilimiz 8 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir. Ümumi sayısı 70 kvadratmetrdir. 3 otağa düzəlib, mətbəx studiya, lift mərtəbəyə kimi qalxır. Qaz, su, işıq daimidir. Ciddi şəxslərlə qiymətdə razılaşmaq olar.